Yevlaqda iki nəfərin ölümü ilə nəticələnən zəncirvari qəza baş verib. Hadisə Bərdə yolunda qeydə alınıb. Qəza zamanı əvvəlcə VAZ-2106 və Great Wall markalı iki minik maşınları toqquşub. Daha sonra 06 digər VAZ-2107 markalı avtomaşına çırpılıb. Zərbənin təsirindən VAZ-2106 hissələrə parçalanıb. Qəza nəticəsində Bərdə rayon sakinləri Rəmzi Hüseynov və İlgiz Quliyev aldığı xəsarətlərdən elə hadisə yerində dünyasını dəyişib. Digər üç nəfər isə Əhliman Əhmətli, Ayşən Əhmətli və Şəlalə Əhmətli müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Hər üç şəxs bir ailənin üzvü olduğu bildirilir. Yaralılar xəstəxanaya yerləşdirilib. Hadisənin hansı səbəbdən baş verməsi istiqamətində araşdırmalar aparılır.